Müğenni Zemfira İbrahimova'nın bacısı stüdyomuzdadır ve şok açıklamalarıyla gündemi darmadağın edecek. Mən aileli olup ayrılmışam. Aileli olup ayrılmışsınız. Bəli. Uşağınız var mı? Bəli, bir oğlum var mənim. Neçə yaşı var? Hal-hazırda 19 yaşına keçib. 19 yaşına keçib. Uşaq biraz problemli uşaq olub. Xəstə uşaq olub. Yəni epilepsiya, asma, bronxit. Onu bir neçə ölkələrdə müalicəsi ilə məşğul olmuşuq. Uşaq 2 il məktəbə gecikib ona görə. 3 il psixoloji eğitim alıb. Hı-hı. Türkiyədə. Uşaqda biraz problemler olduğuna görə hal-hazırda yaşıtlarının 2 il geridədir məktəbdə. Əqli geridir? Yox, diqqət dağınıqlığı və davranış pozğunluğu var uşaqda. Deməli, bu uşaq indi hal-hazırda evdə təhsildir. Aha. Bir yaşından sonra mən ailəmdən ayrılmışam. Ailəmdən ayrılmışam və ailəmdən ayrıldıqdan sonra 2008-ci ildə rəsmi olaraq boşanmışam. Bu uşaqla ümumiyyətlə maraqlanmadılar. 18 yaş tamam olandan sonra noyabr gəldi, dekabrda nənəsi zəng vurdu. Ata tərəfdən nənəsi. Zəng vurdu ki, axtardı. Axtardı, tapdı, oradan buradan, nəsə. Təzəlikcə olub bu. Bəli, bəli. Aha, qaynananız bu 18 ildə axtarmayıb. Yadına düşüb ki, 18 ildən sonra qətiyyən bu qadının bir nəvəsi var və sizə zəng eləyib. Bəli, aha, bəli. 2-3 dəfə evinə dəvət elədi bunu. Bir gün dəvət eləyəndə 4-cü günü. Dəvət eləyəndə dedi telefonu ver anava. Mənə verdi. Mən də dedim buyurun. Dedi ki, bəylərin dedi şəxsiyyət vəsiqəsini ver üstündə. Üstündə olsun dedi. Dedim nə olubdu ki? Dedi ki, Şuşadakı torpağı bəylərin adına keçirdəcəm. Ona hədiyyəm var. Mən də dedim, yəqin 18 ildən sonra insafa gəlbir. Mənim məqsədim odur ki, mənim uşağımı 4-cü dəfə aparanda, aparıb asan xidmətə notariusa. Uşağın oxumağı, yazmağı yoxdur. Dedim, bəylər, sən nəyə imza atdın, atam orada deyirəm. Deyirəm, amma bir dənə ax kağız idi, mənim şəxsiyyət vəsiqəmin kopyasıydı. Və mən orada imza atdım, bir də Dadaşov deyə familiya yazdım. Öz familiyasını yazıb. Deyirəm, amma orada bir kişi nəsə oxudu, dedi. Dedi, etirazın yoxdur ki, dedim, yox. Mən bilmirəm deyənə, çünki uşaq oxumayıb, məktəb bilmir. Babanın malıdır, mülküdür, yəni Şuşadakıdır, istər Bakıdakı. Şuşada mal mülkləri var. Bəli, Şuşa, ata tərəfin varıdır. Nə var Şuşada? Torpaqları var, evləri var. Aha. Burada da evlərini, üst maşını, nə bilim. Var, dövlət var, hamısını. Hamısından, irsi olaraq mən hamısından imtina edirəm. Aha. O imtina kağızını uşağa imza attırıblar. Aha. Bunu qaynana 18 il uşaqla maraqlanmayıb. Bəli. Aliment verməyib. Heç nə. Və sonra da bu uşağa, yəni psixoloji problemi olan uşağı aparır notariusa. Bəli. Notarius asan xidmətdə daha doğrusu buna qol çəkdirir. Və hansı asan xidmətdə onu da deyə bilərəm. Uşağın atası hanı? İndi onu da deyim, Xoşqədəm xanım. Uşaq ilk getdiyi günü ondan soruşub ki, atam hardadır? Deyib Rusiyada. Uşaq bir də həvəslə gəlibdi ki, mama, mən mama, atam Rusiyadadır. Mama, mən oxuyacam, müğənnilik oxuyur da. Mən gedəcəm, deyir, mama, Rusiyada pul qazanacam, atamı tapacam, atama da baxacam, yazıqdır, şu qocalar. Rusiyada, bəs ata harada? Ata, sən demə, 2 il bundan qabaq vəfat edib. Uşağı, mən də dünən bilmişəm bu hadisəni. İnanın ki, dünən bilmişəm. Bəy, oğlum da dünən bilib, mən də dünən bilmişəm. Biz ailəcə şoka düşmüşük. Ay, bacı, bu kimdir? Eks qaynanamdır, tanış olun. Bu qaynanadır. Bura çıxmaqda məqsədim odur ki, mən o imzanı, bu imzanı ləğv elətdirmək istəyirəm. Xoşqədəm xanım, çox xahiş edirəm sizə. Bir şey sizə güvənirəm.